Hörmətli tədbir iştirakçıları, hörmətli qonaqlar, hər birinizi salamlayıram. Xoş gəlmisiniz. Sizləri kitabxanamızda görməyimizə çox şadıq. Əvvəlcədən dəyərli vaxtınızı ayırıb tədbirimizdə iştirak etdiyiniz üçün hər birinizə dərin təşəkkür edirəm. Bugünkü tədbirimiz Zəfər gününə həsr olunmuşdur. Xalqımızın Zəfər tarixi adlı tədbirdir. Zəfər günü mübarək Azərbaycan. Allah bu zəfəri bizlərə yaşanan şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə Allahdan şəfa, can sağlığı arzulayırıq. Mən hər birinizdən xahiş edərdim, şəhidlərimizə ruhunu bir dəqiqə sükutla yadırıq. Sentyabr 2020-ci ildə Azərbaycan ordusu elə bir tarix yazdı ki, onlar bizim 30 ildir həsrətlə gözlədiyimiz torpaqlarımızı, 30 ildir itirdiyimiz dəyərlərimizi bizlərə qaytardılar. Biz onlara hər zaman borcluyuq. Bugünkü tədbirimizdə Gənclərin İnkişaf və Kariyera Mərkəzinin əməkdaşı Fəxrəddin Orxan müəllim iştirak edir. Mən istərdim ki, Orxan müəllimin çıxışını eşidək. Mənim söz verdiyiniz üçün bir kez sizə minnətdarım bildirirəm. Hər birinizi xoş gördük gənclər. Bugün zəfər qələbəsini qeyd etmək məqsədilə yığışmışıq. Bugün də mən sizə müəllimə də qeyd etdiyi hər bir şeyi, mən də ümumiyyətə qeyd edərdim ki, bugün Azərbaycan tarixində ən böyük bayramlardan biridir. Məhz o bayram ki, hələ indiyə kimi bayram hissi yaşanmıyordu. Biz bayram olaraq bizim bütün mənəvi dəyərlərimiz məhz Qarabağın azad olunduğu, ondan sonra Şuşada, Şuşa mədəniyyəti, Qarabağ mədəniyyəti, Azərbaycan mədəniyyətinin faydalarından Şuşa, məhz hər şey burada canlandı. Biz bu günləri daha rahat yaşayabiliriksə, məhz şəhidlərimizin sayəsində, qələbəni məhz şəhidlərimizin sayəsində həll etmişik. Qarabağın hər qarış torbağının hər qarışında şəhid qanı var. Qarabağ, təbii ki, cənab prezidentimizin siyasəti nəticəsində, uğurlu siyasəti nəticəsində torbaqlarımız işğaldan azad olundu. Təbii ki, bunun arxasında mərd oğullarımız, şəhidlərimiz, qazilərimiz, vətən müharibəsində iştirak etmiş insanlar dayanırdı. Bu münasibəti ilə hər birinizi təbrik edirəm. Məhz qələbə münasibəti ilə. Sizlər gənclər olaraq sizin üzərinizə düşən bir nümayəli borc şəhid ailələrini mənəvi ziyarət etmək, onların mənəvi yanında olmaq və qazilərimizin yanında olmaq, şəhidlərimizi dünya cəmiyyətinə çatdırmaq ki, Azərbaycan oğullarının necə mərdliyini, necə əqidəsinin sınmadığını göstərsinlər. Necə ki, hər birimiz Bərdəliyik, Bərdəli olduğumuzdan yanaşıb, Bərdəliyə bombalar atıldı, simiş raketlər atıldı. Onu atmaqda məqsəd düşməni Azərbaycan xalqının, rayonun cəmatının əqidəsini sınırdı və xalq nümayiş eləsinlər ki, müharibə dayansın. Təbii ki, buna nail ola bilmədilər. Azərbaycan xalqı dönməz, əqidəli, güclü iradəyə sahibdir. Əksinə daha da şücayətə əsasən, onlar torpaqlarımızın, nəinki torpaqlarımızın, İrəvanın belə azad olmasını tərəfində edirlər. Təbii ki, düşmən az bir vaxtda 9-10 növrabrda təbii ki, təslim oldu. Təslim olmasaydı, həmin müharibənin iştirakçılarına da bilmərəm ki, məhz düşmən artıq düşmənin ordusunda əsar əlamət qalmamışdı. Artıq bizim bayraq, Azərbaycan bayrağı İrəvanda belə dalğalanacaqdı. Sadəcə düşmən boyun əydi və biz müqavilə, sülh müqaviləsi imzalandı. Təbii ki, bunun hər birinin başında duran Azərbaycan əsgəri dayanır və güclü siyasət durur. Bunun üçün diqqətin üçün təşəkkür edəm hər birinizin. Və uşaqlar, mən bir ulu önlərimizin bir kəlamı ilə sözümü yekunlaşdırmaq istəyirəm. Ümumiyyə liderimiz hər dəfə onun çıxışını dinləyərkən məni daha da ruhlandırır, vətənpərvərlik hissində daha da yetişdirir. O qeyd edirdi. Hər bir vətəndaşın milli mənsubiyyəti onun qurur mənbəyidir. Mən hər zaman fəxr etmişəm və mən indi də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun. Çox sağ olun, mənim təşəkkür edirəm. Mən indi isə istərdim sözü verəm Heydər Əliyev Mərkəzinin əməkdaşı Vəliyev Yaqub müəllimə. Çox sağ olun, mənə də söz verdiyiniz üçün əvvəla Zəfər bayramınızı təbrik edirəm. Bilirsiniz ki, Cənab Ali Başkan komandanın sərəncamına əsasən Zəfər bayramı günü qeyd olunur bütün ölkə ərazisində. Bu, həqiqətən bir Zəfər bayramıdır uşaqlar. Çünki
biz tarixən uzun bir müddətdir ki, üzərimizdə olan Qarabov, Qayələkə götürüldü birinci Müzəffər Ordumuz və Cənab Ali Başkomandanın siyasəti nəticəsində və bununla bağlı mən sizi təbrik edirəm. İnşallah davamlı olar və Cənab Ali Başkomandanın da bu davamlı siyasətinə uyğun olaraq hər birinizi bu vətən uğrunda şəhid olan şəhidlərimizi ziyarət eləmək, onları ve qazilərimizin qayğısını da almanızı tövsiyə edirəm bir gənc kimi. Çok sağ olun, müəllim. Teşekkür ederim. Bununla da tədbirimiz yekunlaşır. Çok sağ olun, her birinizde ayrı aralıkta dərin teşekkürümü bildiririm. İnşallah her zaman belə əhval-ruhiyyəli, zəfər günlərində görüşmək ümidiyle. Çok sağ olun.